Həftə sonunuz xoş keçsin dəyərli izləyicilər. Bir sıra yolların bağlanılması ilə bağlı xəbərimiz var. Belə ki, iyulun 13-ü səhər saat 7-yədək Bakı şəhərində aparılacaq təmir işləri ilə əlaqədar 3 küçədə nəqliyyat vasitələrinin hərəkəti mərhələli şəkildə tam məhdudlaşdırılacaq. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə istinadən xəbər veririk. Məlumata görə Səməd Vurğun küçəsi, Füzuli küçəsindən Abbasqulu Ağa Bakıxanov küçəsinədək, Nazim Hikmət küçəsi, Həsənbəy Zərdabi Mətbuat prospektlərindən Şərifzadə küçəsinədək, Sənan Abdullayev küçəsi, yəni Baksol yolu, Ziya Bünyadov prospektindən Abdullayev küçəsi döngə 1-ədək nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaq. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi aparılan işlərlə əlaqədar yaranacaq müvəqqəti narahatlığa görə sürücülərdən anlayış göstərmələri və qeyd olunan müddətdə alternativ yollardan istifadə etmələrini xahiş edir.